Şəhər öz sakininə gözəllik, coşqunluq, sevinç bəxş etməlidir. Şəhər insanlarla biçilən tutum, boya, işıq dilinə danışmalıdır. Hələ eradan əvvəl Arximed söyləyib ki, şəhər ilə tikilməlidir ki, əhalisini təhlükəsizlik və xoşbəxtliklə təmin etsin. Bu baxımdan bizim içəri şəhər əvəzsiz nümunədir. Qədim şəhərlərin çoxu kimi içəri şəhərdə sərbəst, qabaqçıdan düşünülməyən planında öz iqtisadi, mədəni, estetik dəyərlərini qazanıb. İçəri şəhər orta əsr Azərbaycan şəhər salma prinsipini, memarlıq baxışlarını özündə əks etdirən nadir incidir. Burada yayda yandırıcı günəşdən, qışda iliyə işləyən küləkdən qorunmağın gözəl həllinə rast gəlirik. Evin yaşayışı iç həyətə yönəlib. Onlar tikiləndə hər ev iç dünyası ilə tək idi və cəmiyyəti demografik partlayış sarsıtmamışdı. Düzdür, burada gördüklərimiz nə qədər bizi təəccübləndirsə belə, heyfslənməkdən, kök sötürməkdən başqa əlacımız yox idi. Lakin əslində, uşaqlığımızın əziz amanəti, içəri şəhərə bu dəfəki səyahətimizin məqsədi bambaşqadır. Hər döngəsi, hər tini bugün xatirəyə çevrilən içəri şəhərə, bəstəkar Eldar Mansurovun babalarının ruhunu yad etmək üçün gəlmişik. Mansurovlar nəsli içəri şəhərin qədim sakinləri, onun qurucusu, qoruyucusu idi. Bəlkə belə insanların yoxluğu içəri şəhəri bugün kimsəsiz qoyub. Mənə elə gəlir ki, hər adam öz əvvəlini bilməlidir. Hardandır, kimdir, nedir? Yəni ki, belə baxanda həmişə demiş ki, tariximizi gəlir bilik ki, gələcəyə biz gedə bilik. Yəni, əgər o adamın tarixi yoxdursa, o devlətin tarixi yoxdursa, o insanın məsələn özünün bir tarixi yoxdursa, yəni ki, bilinmir bu adam kimdir, nedir, əslində cavabı yoxdursa, deməli, bu adamın belə baxanda mənə elə gəlir heç bir şey yoxdur, olmamalıdır. Olmamalıdır, yəni təkid edirəm, olmamalıdır, yəni ki, nəsə çalışıb edə bilər, amma ki, öz tarixini bilməlidir. Yəni ki, bu insanlarda, bu genlərdə qan axır, yəni ki, bilməlisən ki, sən kimin nəslindənsən. Sənin, bəlkə də, məsələn, bizim nəslimizdə, məsələn, hər adamın nəslində kimlərsə var. Mən, məsələn, öz nəslimdə mənim əcdadlarımın kimi olduğu ilə, məsələn, maraqlanmışam, tapmışam və mən doğrudan böyük bir qürur hissi, məsələn, özümdə duyuram ki, mən doğrudan da xoşbaxt adamam ki, mən elənçi kişilərin, məsələn, belə baxam, bu günləri ardıcılıyam, elənçi adamların bir növ davamçısıyam. Çünki belə baxanda, deməli, mən bu günləri hesabladığıma görə, mən 10-cuyam. Yəni, nəsil etibarilə götürsək, yəni 10 nəsil bundan əvvəlki öz əcdadlarımı tanıyıram. Ağa Hacı Kərim, deməli, birinci Bakı xanı Mirzə Məhəmməd xanın birincinin deməli divanında olub, yəni ki onun divan yəni ki şura da o vaxtı xanların şurası bir növ olub, divanxanası yəni divanda divan üzvlərindən biri olub. Yəni ki çox sayılan bir şəxs olub deməli Bakıda o vaxtı. Sonra onun oğlu deməli Hacı Mansur, Ağacı Mansur olub. Bunlar deməli Bakının o zaman xan devrindən belə baxanda həm varlı adamları idi, həm neft quyuları olub, həm əkin sahələri olub, həm kəndləri olub, həm at ilxıları olub, məsələn, şəhərin özündə çoxlu evləri olub. Sonra gəlir, məsələn, Hacı Mansurdan sonra Ağa Hüseyn, məsələn, onun oğlu. Ağa Hüseyn, məsələn, oğlu gəlir Ağa Salah, yəni ki, Ağa Salah belə baxanda şəhərdə hətta çox məşhur bir adamıdır. Hətta deməli, onu deyə bilərəm ki, Çəhər şəhərdə Ağa Salahın adına meydan da olub. Yəni ki, o da nəyə görə gəlib meydan qoyulub. Bu adam o qədər deməli, şəhər üçün əlləşib ki, yəni ki, köynə evləri alırdı, bunları sökürdü, onların yerdə meydanlar düzəldirdi. Çünki o vaxtda faytonlar, qazalaqlar keçə bilmirdilər bu evlərin arasından. Çünki çox dardı küçələr. Ticarətlə də məşğul olub, gəmiləri olub, bunun torpaq sahələri olub, kəndləri olub. Əxsus onu deyə bilərəm ki, Türkan kəndi olub, deməli, hələ 1700-ci illərdə Mirzə Məhəmməd xan birinci, deməli, mənim ulu babalarının, əcdadlarından birinə Ağa Hacı Kərim bəyə, deməli, onu bağışlayıb
Və 100 il təxmin o kənd bizdə olub. Sonra isə ruslar gedəndən sonra müəyyən mübahisəli işlər olduğuna görə o kənd keçib Səlimxanovlara. Bu Ağa Salah doğrudan da o qədər xeyir işlər görüb şəhər, çünki onu hətta o vaxtı deməli qədim kağızlarda, mən də o kağızlar durur, Poçotni, Patonstvini, Qrajdini, Baku, yəni belə ki bir titul verilirdi. Yəni həm bu Ağa Salaha da bu xeyir xalq işlərini görüb verilmişdi. Ağa Salahın oğlanları Müşir İsmail, sonra Müşir Məlik Məmməd, yəni ki sonra qısaca olaraq Müşir Məlik deyirdilər ona. Bula Müşir Məlikin vəbşi adı ilə Bakıda çox şeylər bağlı, yəni ki, Bakıda musiqi, deməli, təbliği Mansurovlarla bağlıdır ən çox. Bütün, deməli, bugünkü kitablarda da, Sovet vaxtında yazılan kitablarda da hamısında yazılırdı ki, Mansurovların evində muğam məclisləri keçirilərdi. Və həmin bu məclislərin də yaradıcısı, banisi olub Müşir Məlik Mansurov. Müşir Məlik özü, deməli, çox varlı bir adam olduğundan, bu evində məclislər keçirilirdi. Bu deməli necə? Bütün deməli Qafqaziyadan, İrəvandan, Tiflisdən, nə bilim başqa şəhərlərdən, Orta Asiyadan, İrandan, Türkiyədən çox musiqiçilər yığılıb gəldilər. Hətta deməli bu limanlarda, vağzalda, yolların qırağında öz adamları vardı, xüsusi adamları saxlayırdı ki, gördünüz ki, bir adam keçir küçədə, görürsü ya da qatardan düşür ya da haradansa gəlir, əlində musiqi aləti, götürün gəlin evə. Götürüb gəldi, bunları giyindirirdi, pal-paltarını verirdi, pulun verirdi, gidirdi, biçirdirdi, məclisləri keçirdirdi. Sonra ədəb ərkanla yola sağırdı bu adamları. Şura hükümetine qədər Məşid Məlikdən, sonra deməli onun oğlu Məşid Süleyman, sonra Mirza Mansur, yəni bunlar bu işlərlə məşğul oldu və tarih belə götürdü ki, varlı mülkədarlar, Mansurovlar, deməli Şura hükümeti gələndən sonra bizim əlimizdən neyimiz vardı, hamısı alındı, bütün var dövlət və bir növ bu bizim deməli, ailəni deməli, küçəyə atdılar bolşeviklər və küçəyə atılmış, hər şeyi itirmiş adamlar deməli, əlində ikinci, deməli, bunların bir növ dilxoşluğu idi musiqi. Bu dilxoşluqla, dilxoşluq kimi deməli, məşğuliyyət musiqi dönüb oldu bunların sənəti. Və deməli, bolşeviklər gələndən sonra bu musiqi bunları başladı dolandırmağa. Yəni nə təhər oldu? Mirza Mansur getdi konservatoriyada dərs deməyə. Bəhram başladı işləməyə radionun orkestrində, operada, sonra toylara gedirdi. Məsələn, Bəhramın qardaşı deməli, Nadir, sonra əmsi oğlu Ənvər. Yəni bütün deməli, Mansurovlar hamısı başladılar musiqi ilə məşğul olmağa. Hər bir inqilabda həmişə aristokratiya. Həmişə inteligensiya, aristokratiya deyib həmişə böyük yumruqlar. Və burada da elənçi oldu. Yəni ki, Azərbaycanda, belə baxanda, bu sahədə onsuz da bu işləri görürdülər. Məşəd Məlik də, Məşəd Süleyman da, yəni bunların məclisləri vardı, bunlar edirdilər. Bolşeviklər gələndən sonra bu şeylər hamısı ittibatdı. Və başlandı bir növ başqa bir həyat. Yəni konservatoriyada düzdür, bunlar lazım idi hamısı. Amma artıq o səviyyə deyildi. Yəni ki, musiqi də yəni, başqa cür başladı inkişaf eləməyə. Bir növ belə deyək ki, musiqi də başladı Şura hökumətinin yaratdığı pitiretkalarla inkişaf eləməyə. Yəni ki, öz-özünə yox, yəni ki, sürətləndirmə yolu ilə. Tanış olmayan üzlər, tanış olmayan səslər bütün içəri şəhər boyu bizi müşahidə edirdi. Nostalji hissləri hər ikimizi rahat buraxmırdı. Bir vaxtlar burada filankəsin dükkanı var idi. Bir vaxtlar. Nədənsə söhbətimiz xeyrxahlıqdan düşdü. Öz üzlüyümdə fikirləşirəm ki, xeyrxahlıq ülvi hissdir. Əgər insanı bu hissdən məhrum etsən, mənəvi cəhətdən yoxsullaşar, sərt, köpüt məhluğa çevrilər. Həyatda xırda uğurlar qazanmaq olar,
Lakin bu cür uğurlar naminə insani dəyərləri itirmək böyük fəlakətdir. Fikrimizcə, əxlaqi tərəqqinin qarşısında duran ən ümdə vəzifə xeyrxahlığı, yaxşılığı insanın ayrılmaz keyfiyyətinə çevirməkdən ibarətdir. Əgər xeyrxahlığı bütün insanların qəlbinə hakim etmək mümkün olsaydı, yer üzü cənnətə dönərdi. Fantastik arzudur. Xeyrxahlıq odur ki, heç kim bilməsin sən neyinirsən. Amma elə yenə yaxşılıq. Çünki sən elədiyin xeyir iş, sən əgər kim üçünsə edirsən, sən onu konkret bir adamı əgər edirsənsə, bu konkret adam sənin millətindir. Sənə doğrudan belə baxanda, bəlkə də tanımadığın bir adamdır, amma səninlə bir dildə danışandır, bir imana qulluq eləyən bir adamdır. Sən onun üçün edirsənsə, qoy o adam heç bəlkə heç bilməsin ki, sən eləmişsin onu. Amma əllərini yuxarı tutub Allah'a, çünki Allah min şükür ki, belə adamlar var, yəni ki, min şükür ki, sən mənə elə bir adam göndərdin ki, o adam mənə doğrudan əl uzatdı, məsələn, kömür edə, yəni ki, elə belə göydən heç nə düşmür. Yəni, o adamların içərisində olmalıdır elə bir şey ki, xeyrxahlıq eləsin. Bizdə, nəslimizdə, məsələn, Məşəd Süleyman, doğrudan çox xeyrxah adamdır. Hətta, məsələn, buna Məşədi titulu gələndə o vaxtı Allah Taala tərəfindən gəlir bu titul. Yəni ki, Məşəddə olmayıb Məşəd Süleyman. Yəni, bu adam o qədər xeyrxah işlərlə məşğul olub ki, bir günlər yatıb yuxudan durub, səhər durub, əl-üzün zadını durub, giyinib, çıxıb bayra, küçədə gedəndə İstər istəməz, yəni tanış bir işlər bunu göndərir, salam Məşəd Süleyman, salam Məşəd Süleyman, bu cürə yanaşıblar. Yəni, özü əvvəlcə bunu o qədər də dərk eləmir, sonradan məsələn, yəni ki, bu şeyi anlayıb ki, hə, ilahidən doğrudan belə bir şey ona bağışlanıb. Yəni, bu da ona doğrudan elədiyi yaxşılıqlara görə gəlib. Tarix elə götürdü, gəldi ki, biz musiqiçi olduq. Yəni, musiqi bir növ həvəskarı idilər bizimkilər. Yəni ki, həvəskar şəklində, yəni ki, doğrudan sevirdilər. Məsələn, 1800-cü illərin ortalarında, sonra axırına yaxın Azərbaycanda, yəni Bakıda yox idi simfonik orkestrlər, yox idi teatrlar. Bu şeylər birinci Məşəd Məlik, məsələn, Bakıda öz evində elədi. Yəni, başqaları da edirdilər, məsələn, Qarabağda vardı, Şuşada idi o elənki məclislər, Şuşada edirdilər o məclisləri, sonra Şamaxıda Mahmud Ağa edirdi. Məsələn, Şuşa məclisi ilə Şamaxı məclisinin, Bakı məclisinin fərqi onda idi ki, Şamaxı məclisi daha çox eyş-işrət məclisi idi. Qarabağ məktəbi əsasən, demək olar ki, çoxlu peşəkarlar yetişdirib, amma bunların əksəriyyəti, bunlar hamısı toylara gelirdilər, yəni toy musiqçiləri idilər. Bunlar muğamın tarixi ilə zaten belə şeylərlə məşğul olmurdular. Bizimkilər, məsələn, mənim aləmdə, yəni ki, tarixi yazılarda da var bu şey, nə tər keçirdim məclisdə. Şairlər yığılıb toplanırdı, musiqi bilicilər yığılırdı. Məsələn, belə baxanda o vaxtı Azərbaycanın müxtəlif yerlərindən gələn musiqçilər də otururdular o məclisdə. Məsələn, deyirdilər bir şur məclisi. Başlayıblar, hərə bildiyini danışırdı. Görsən, neçə də xanındılar yığılıb otururdular, bir ağız bu oxuyurdu, bir ağız da oxuyurdu. Ya da görsən ki, bütün oxuyurdu bir xanında, sonra keçirdi, öbür xanında oxuyurdu. Yəni, bunlar oxuyurlar, beləncə ilə bir növ, bunlar həqiqəti istəyirdilər, tapsınlar ki, yəni ki, belə baxanda hamısı Azərbaycanca danışır, hamısı Azərbaycanca oxuyur. Amma ki, o zonada bu cür oxuyurlar, bu zonada belə oxuyurlar, bu bursuz zonada başqa cür oxuyurlar. Və bunların hamısını bir yerə, məsələn, də toplayıb, bir növ, ümumi bir məxrəc yaranırdı, yəni plan forması çıxırdı bizə, Azərbaycan muğamları nə təhərdir. Bax, bu əsasən şeylər hamısı Bakı məclislərində keçirilir. Deməli, bu cürə mecenatı, demək olar ki, birinci elə Məşədi Məlikdən gəlib, yəni birinci mecenatı olub bu sahədə, musiqi, sənətə belə kömək eləmək sahəsi ilə.
Əyri-üyri dolambac küçələri gəzdikcə Mansurovların musiqiyə olan ehtirasından söhbət düşdü. Hər bir insan anadan istedadlı doğulur. Sadəcə onu düzgün istiqamətləndirmək, yönəltmək lazımdır ki, o öz istedadını göstərə bilsin. İstedad Allah vergisidir. İstedad və peşəkarlıq, bax bu insan üçün ən vacib amildir. İstedadlı insana kömək etmək, qayğı göstərmək gərəkdir. Şübhəsiz ki, Mansurovların istedadı musiqiyə yönəlmişdi. Müxtəlif alətlərdə çalmaq, muğamı 5 barmağın kimi əzbər bilmək onlar üçün adi hal idi. Onlar bəlkə də inanmazdılar ki, vaxt gələcək sevimli məşğulatları ailəni dolandırmaq üçün yeganə çıxış yolu olacaq. O ki, qaldı istedad və riyakarlığa, əlbəttə ikisi bir yerdə insana heç vaxt başucalı gətirə bilməz. İnsanlar istedadı riyakarlığa, riyakarı istedadına bağışlamır. Mənə gəlir ki, bu sənət elə bir şeydir ki, bilirsiniz, riya istedadından istifadə edib, riyakar olan adamı da hamı tanıyır və istedadlı olub və istedadlı qaldığını da hamı bilir, yəni ki, riyakar olmadığını, elənki adamlar da hamı tanıyır. Mən məsələ riyakarlığı qəbul eləmirəm, yəni ki, mənim üçün bu, mənə çatmır bu şey, yəni ki, əgər sənin sənətin varsa, sənin istedadın varsa, Allah Taala sənə vergini veribsə, sən niyə görə riyakarlıqla məşğul olmalısın? Kimisə xoşuna gəlmək üçün. 5 manatın varsa, sən 10 manat alacaqsan, 10 manat alacaqsan qaçırsansa, bunu bu 10 manatı əldə eləməkdən ötürü riyakarlıqla məşğul olmalısın, ikiyüzlülüklə məşğul olmalısın. Mənə çatmır bu şeylər. Bakıda bir məşhur bir tarçı olan vardı, Mirzə Fərəc Rızayev. O, deməli, Məşəd Süleymanla yaxındı, Məşəd Məliklə yaxındı, Mirzə Mansurla yaxındı. Doğrudan çox belə bilici bir adamdı muğamı. Deməli, neyin üstünə götürüb gəlirəm, istedadın üstündə çox istedadlı, çox gözəl tarzəndi o. Özü yaxşı bilirdi muğamları. O vaxtlar, deməli, deməli, Məşədi Süleymanla, yəni mənim babam və onun qardaşı Mirzə Mansurun istedadına çox bələddi. Və deməli, bu belə bir adam saxlayırdı evin aşağısında, öz evinin aşağısında. Küçədən keçəndə deməli, deyirdi ki, Mirzə Mansurla Məşəd Süleyman gördüm ki, yaxınlaşırlar. Mənə bir işarə verginən ki, mən çalmayayım, mən diyanım. Deyir, yoxsa deyir, onlar mən nə çalıram, o saatdir eşidirlərdir, yadlarında qalır, sonra başlayır onu çalmağa. Yəni, bir növ sənətdə bir növ xəsisliyi eləyirdi bu adam. Məşəd Süleyman doğrudan da çox istedadlı olub. Bu, daha çox xirdarı olub sənətin, poeziyanın, musiqinin. Özü də çalırdı, Məşəd Məlik özü kəmançı çalırdı, tar çalırdı, qaval çalırdı, yetdi dilli qarmon çalırdı. Məşəd oğlanlarına da yerəcə öyrətmişdi, məsələn, Mirzə Mansur cürə sazı çalırdı, tar çalırdı, Məşəd Süleyman tar çalırdı. Hətta o zaman, deməli, Sadıqcan, bizim məşhur Azərbaycan tarzənidir. Gələndə Bakıya gəlib bizim evdə qalırdı. Çox vaxt Məşəd Süleymanla bir növ bəhsə girirdilər bunlar, başlayın. Çünki Məşəd Süleymanın çox yaxşı hafizəsi vardı. Musiqiçinin gözəl hafizəsi olmalıdır. Əgər hafizəsi olmadı, o yadında saxlamayacaq. Hansı parçadan sonra nə gəlir və neyinizi ifa etmək lazımdır. Ona görə deyirlər ki, Mansurovlar Sadıqcan məktəbinin davamçılarıdırlar. Mənim atam Bəhram çox əhatəli bu işlə məşğul olmağa başladı, yəni gitarla, muğamla. Deməli, üç notlu orkestrdə çaldı, sonra operaya deməli, işə düzəldi və 55 il ömrünün, 55 ilin operayla bağlı olduğunu işi operada başladı işləməyə. Yəni, Azərbaycanın bütün deməli, kənd bə kənd demək olar ki, hamısını gezib, yəni ki, konsert briqadalarının heyətində. Yəni ki, bütün həyatını musiqiyə bağladı. Və bu da bir növ ömrünün deməli, yetkin çağlarında 67-ci ildə UNESCO-dan Bakıya gəldilər. Və o vaxtdan mənim atam UNESCO ilə bağlı oldu və UNESCO-da deməli, deyim ki,
ilk Azerbaycanlı musiqiçi, yəni ki onun ifasından muğamlarımız yazılmış Val, yəni atam oldu. Yəni atamın ifasından ilk dəfə deməli UNESCO xətti ilə Val buraxıldı 71-ci ildə, sonra 75-ci ildə. Sonra dəfələrlə atam deməli UNESCO xətti ilə çoxlu ölkələrə dəvət alıb, Sovet vaxtında çox vaxt. Məsələn, nəyə görəsə izin verilməyib onun gedməyinə. Sonra elə bir vaxtda izin gəldi ki, o zaman bu adam artıq da xəstə idi, onu elə də yəni Bakıdan kənara çıxa bilmirdi. Polat sınar əyilməz. Həyatın fəlsəfəsi belədir. Nə yaxşı ki, insanların əksəriyyəti həyatın bu həqiqətini düzgün anlayır. Yoxsa həyat adiləşər, yaşamaq mənasını itirərdi. Halal haram haqda isə düşünəndə fikirləşirsən ki, insanlar nə üçün xoşbəxt ola bilmir, bəlkə halallıq yoxdur. Kimdənsə nə vaxtsa halallıq almaq unudulub. Çünki Allah bağışlayandır, bəndə isə həmişə yox. Nəfsi özündə gözü toq insan ona görə xoşbəxtdir ki, çox şeyi dərd eləmir. Dərd paxıllığın meyvəsidir. Paxıllıq isə insanı qurt kimi yeyir, çürüdür. Beləsinin gözü həmişə qonşunun bostanında olur. Burada çəpər başlanır. Çəpərin payası qonşunun bostanını keçmək istəyənin başında sınar. Halal o şey ki mən qazanmışam, o şeylə ki mən, məsələn, bir parça çörək pulumu qazandıram, onu halal sayıram. Yəni ki, bu mənimdir. Geridə qalan şey mənim üçün haram sayılır. Yəni ki, mən öz zəhmətimlə qazandığım şey, yəni ki, bu mənim olduğuma görə, mənim öz qanım, tərim bahası başa gəldi mənə, mən bu şeyi halal sayıram. Adam var, məsələn, başqasının elədiyi bir şeyi götürür, deyir, mənimdir. O, heç və halal ola bilməz. Bir neçə il bundan qabaq, Çayar şəhərdəki mülkümüzdən, deməli, bir də qadın bir dənə ev almışdı. Orada evdə, deməli, həmin o mülkün içərisində bir ev kimsə satıb, o da alıb. Bu qadın mənə zəng elədi, deyir ki, Eldar müəllim, bilirəm ki, biz Mansurovların mülküdür, deyir, mən bunu aldım evi, deyir, gələn kimi, deyir, mən Mirzə Mansur, deyir, də burada yaşayır, mən Mirzə Mansura deməli, yasını oxutdurdum deyir, mən hər ay edirəm bu işi belə elə, yəni ki, belə bir şey, yəni ki, halallıq kimi. Bu adam, məsələn, bunu eləməyə də bilərdi. Bu, deməli, bu adamın özündən, daxilindən gələn bir münasibətdir. Hər adamda yoxdur bu. Təxminən 5-6 il bundan qabaq, Şüvəlandan bir axsaqqal bir kişi vardı, zəng elədi. Dedi, Eldar, biz Türk gəlginə, biz kəndə, biz sizin bağımızı göstərim. Mən sözün düzü eşitmişdim ki, bizim Şüvəlanda bağımız var. Yəni, olub.
Yani tek şubelandı Mərdəkanda, qalada bizim 8-9 tane bağlarımız olub bu vaxtı, yani inqilabdan əvvəl. Hətta deməli, bağın biri de şubelanda deməli, Bolşeviklər gələndən sonra da olub. Yani 30-cu illərdə o repressiya zad vaxtlarında o bağı bizdən aldılar. Yani mən bir dəfə uşaq idim, yadıma gəlir ki, bir dəfə atamla kəndə gedəndə atam şoförə dedi ki, bir daha saxla, bir dənə gördüm pioner lagerin qabağında saxladı maşını, deyə düşdü, deməli, darvazanın qabağından baxdı içəri. Belə oldu ki, bu ağsaqqalla görüşdü, götürdü, gəldi mənə bu bağı göstərdi, qapını döydü, bir xeyli vaxtdan sonra qapı açıldı, bir qadın çıxdı. Gördüm, başladı qışqırmağa ki, biz bilirik Mansurovlandı bura, biz hörmət biz buranı belə düzəldəcəyik, deyəm, görürəm, bizi düzəldəcəyiksiniz. Deməli, bu daşdan belə interesli bir şeylər düzəldilər qapının üstündə. Şəhərdəki evlərin çoxunda var o şey üstündə, hərfi yazılır, yəni ki, hər hansı bir hərfin başlığı yazılır orada. Yəni ki, kimin bağıdır bura, kimin evidir, belə ki, bizdə də orada M hərfi vardı, nəsə, onu vurub sındırmışla kölgəsi qalmışdı yerində, dedim, görürəm. Necə qulluq edirsiniz? Şikayət etdi ki, biz bu kişi gəlib yad eləsin buranı, heç nə istəmirsiniz də. Yəni ki, bu, bunun dedə babası, dedə baba yurdudur bura. Yəni ki, o bağın da deməli, məndə tarixçəsi var, sənədləri də var. 1823-cü ildə tikilib bu bağ. Yəni, 150 il bundan çox, məsələn də, vaxt geçib. Gəldim ki, biz bunu gördüm, mənə qapıdan içəri buraxmadılar. Mən gəlmişəm kənardan baxmağa, mən bunlardan heç bir şey istəmirəm, nə halallıq istəyirəm, nə bunlardan pul istəyirəm, nə bir şey, nə əllərindən almaq istəyirəm. Adicə insaniyyətlikdən gedir söhbət. İnsanlar, mən onu demək istəyirəm ki, nə təhər olub ki, öz simalarını itirirlər. Əşyadan ötürü, bir balaca 5 manat puldan ötürü, var dövlətdən ötürü. Bax, həmin bu şeylərə baxanda həmin o halal və haramlıq hamısı açıq aydın görünür. Gəldirəm, bu dünyanın varın dövlətini heç kim nə özünə aparıb, nə də aparacaq. Elə bir şey yoxdur yer üzündə. Hamısı gedən özünə bir daha kəfənlər, kəfəndən başqa heç nə aparmır. Amma bu yer üzündə qalan insanlardan yeganə onların adıdır, onların əməlləridir. Mənə elə gəlir ki, o adamlar ki, öz adları üçün, əməlləri üçün çalışırlar. Onlar, mənə elə gəlir ki, yaşayacaqlar, yüz yox, belə neçə yüz illərinə, onların adı əməlləri yaşayacaq. Ad və əməldən başqa böyük şey, böyük bir ənam yoxdur dünyada. Ulularımızın keçib gəldiyi bu yollarda, fikir və xəyal məqamından xəbər verən nişangahlarda özünü neçə-neçə nəsillərə göstərib, əsrlərin burulğanında susa-susa danışan, danışa-danışa susan içəri şəhərə səyahətimiz başa çatdı. Lakin nə isə yarımçıq qaldı. Deməli, ardı var.